Heydər Əliyev mərkəzində məktəblilər arasında yollarda təhlükəsiz davranışı öyrənək intellektual yarışı keçirilib. Müsabiqədə 55 məktəbin komandası iştirak edib. Azərbaycan Avtomobil Federasiyası və Təhsil Nazirliyinin birgə təşkilatçılığı, Regional İnkişaf İctimai Birliyinin dəstəyi ilə keçirilən intellektual yarış Azərbaycanda yol hərəkətinin təhlükəsizliyinə dair 2019-2023-cü illər üçün dövlət proqramının icrasına uyğun olaraq reallaşdı. Müsabiqədə Bakının orta ümumtəhsil məktəblərində təhsil alan 7-8-ci sinif şagirdlərindən ibarət 55 komanda iştirak etdi. Layihədə məqsəd yol hərəkəti iştirakçılarının həyat və sağlamlığının qorunması, təhlükəsiz və mədəni davranışın təbliği, məktəblilərin yol hərəkəti qaydaları barədə maarifləndirilməsi və nəqliyyat vasitələri ilə tanışlığının təminidir. Yarış iştirakçılarının müəyyən olunmuş mövzular üzrə hazırlığı məqsədilə dekabrın 18-də Heydər Əliyev mərkəzində təlim də keçirilib. Məktəblilər Azərbaycan Avtomobil Federasiyasının müvafiq nəşrləri üzrə də yarışa hazırlaşa bilib. Suallar yol hərəkəti qaydalarını və avtomobillərin tarixi, yol hərəkətinin iştirakçıları, piyadalar və velosipedçilər, sürücülük hüququ, yol hərəkəti qaydaları və digər mövzular əhatə edib. Uşaqların bu iştirakçı kimi seçilməsi təsadüfü deyil, çünki uzun illərin təcrübəsi, beynəlxalq təcrübə göstərir ki, yol hərəkət qaydalarını elə aşağı yaşlardan öyrənmək lazımdır və aşağı yaşlardan təbliğ eləmək lazımdır. Bax, bugünkü yarışda da əsas məqsəd yol hərəkət təhlükəsizliyi, yollarda təhlükəsiz davranışı, yollarda nizam-intizamı təbliğ eləmək idi. Bizim gənclərimizi deməli, yol hərəkətinin təhlükəsizliyi üzrə intellektual yarışa qoşmaq, intellektual düşünməyə vadar eləmək bu çox təqdirə layiq qaldı. Bir daha təşəkkür edirəm, bu işin davamlı olmasını arzu edirəm. Biz suallara 29 suala düzgün cavab verdik. Sualları da Heydər Əliyev Mərkəzinin bizə verdiyi xüsusi materiallar və əlavə araşdırmalarımız nəticəsində hazırlaşmışdı və bu sayədə də qalib gəldi yarışdı. Münsiflər heyəti yarışın 3 turunun yekununa əsasən 55 komanda arasından ilk 3 yerin qaliblərini müəyyənləşdirdi. Birinci yerə 211 nömrəli tam orta məktəbin, ikinci yerə 2 nömrəli texniki humanitar liseyin, üçüncü yerə isə 275 nömrəli tam orta məktəbin komandası layiq görüldü. Sonda qaliblərə mükafatlar təqdim olundu. Orxan Qasımlı, Məmməd Bağır Kərimov, Könül Məmmədova, ASTV Xəbər.